Səməd Behrəngi, Balaca Qara Balıq. Çillə axşamı idi. Qoca balıq dəryanın dibində nəvə nəticələrini ətrafına toplayıb onlara nağıl danışırdı. Biri var idi, biri yox idi. Bir balaca qara balıq vardı. O, anası ilə birlikdə kiçik bir arxda yaşayırdı. Arx dərəyə axırdı. Balaca qara balıqla anasının bir qara daşın arxasında, yosunların arasında evləri vardı. Ana və bala səhərdən axşama qədər bir-birinin arxasınca düşüb üzür, hərdən başqa balıqlara qoşulub, sürətlə balaca bir yerdə gəzişir və geri qayıdırdılar. Qara balıq anasının bircəsi idi. Bir neçə gün idi ki, o fikrə getmişdi və az danışırdı. Könülsüz və tənbəl-tənbəl o tərəf bu tərəfə gedir, geri qayıdırdı. Çox vaxt anasından xeyli geri qalırdı. Anası əvvəlcə elə bilirdi ki, sadəcə olaraq balasının kefi yoxdur. Bu kefsizlik tezliklə keçib gedəcək, lakin sən demə, balaca qara balığın dərdi varmış. Bir gün səhər tezdən anasını yuxudan oyadıb dedi, Anacan, sənə bir neçə kəlmə sözüm var. Sən də vaxt tapdın da, danışmağı sonraya saxla. Yaxşı olar ki, gəzməyə gedək. Ana balıq gözlərini ovuşdura-ovuşdura əsnədi. Yox, anacan, mən daha belə gəzməyi istəmirəm. Gərək buradan gedəm, deyə balaca balıq etiraz etdi. Anası heyrətlə ona tərəf baxıb soruşdu. Doğrudan getmək istəyirsən? Bəli, anacan, hökmən getməliyəm. Axı, ala qaranlıqdan hara getmək istəyirsən? İstəyirəm, gedim görüm arx harda qurtarır. İndiyə qədər bir nəticəyə gələ bilməmişəm. Dünən gecədən gözümü yummayıb, hər şeyi götür-qoy etmişəm. Belə qərara gəlmişəm ki, özüm gedib arxın qurtaracağını tapım. Bilmək istəyirəm, başqa yerlərdə nə var, nə yox. Mən də uşaq olanda belə fikirlərə düşmüşəm. Arxın nə əvvəli var, nə də axırı. Elə gördüyün nə varsa odur. Arx həmişə axır və qurtarmır. Yox, ana, belə deyil. Hər şeyin axırı var. Bir sonu var. Məsələn, gecə sona çatır, gündüz sona çatır, həftə, ay, il. Məgər bunların sonu olmur? Balaca qara balığın qızışdığını və dil boğaza qoymayıb danışdığını görən ana balıq dedi, Boş-boş sözləri bir kənara qoy, dur gəzməyə çıxaq. İndi danışmaq yox, gəzib dolaşmaq vaxtıdır. Yox, ana, mən belə gəzintilərdən yorulmuşam. Buradan uzaqlaşmaq və başqa yerlərdə nələr olduğunu bilmək istəyirəm. Birdən zənn edərsən ki, bunları mənə kimsə öyrədib, yox. Çoxdan bu fikrə düşmüşəm. Əlbəttə, ondan bundan çox şey öyrənmişəm. Məsələn, bunu başa düşmüşəm ki, balıqların çoxu həyatını boş-boşuna keçirdiyindən giləylənir. Daim ahnalə edir, hər şeydən şikayətlənirlər. Bilmək istəyirəm görüm, həyat elə bir qarış yerdə o yan bu yana gedib qayıtmaqdan mı, qocalıb heç nə görməməkdən mi ibarətdir? Yoxsa başqa dünya da mövcuddur? Bala, dəli olmasan, dünya, dünya, o başqa dünya nə deməkdir? Dünya ilə həmin dünyadır ki, biz yaşayırıq. Həyat da elə gördüyün yaşayışdan ibarətdir. Bu zaman iri bir balıq onların evinə yaxınlaşdı. Qonşu, uşaqla nəyin üstündə belə dalaşırsınız? Deyəsən, bugün gəzmək fikriniz yoxdur, dedi. Ana balıq qonşunun səsini eşidib cavab verdi. Gör zamanə nə dəyişib. Uşaqlar öz analarına cip-cip öyrətməyə başlayıblar. Necə məgər? Qonşu iri balıq soruşdu. Gör bu cırtdan haralara getmək istəyir. Hey deyir ki, istəyirəm gedim görüm, dünyada nələr olur. Nə bilim, axmaq-axmaq sözlər. Qonşu iri balıq dedi, balaca, de görüm, sən nə vaxtdan belə filosof alim olmuşsan ki, bizim xəbərimiz yoxdur. Balaca balıq dedi, xanım, mən bilmirəm siz alim filosof deyəndə nəyə nəzərdə tutursunuz. Hər gün təkrar olunan cansıxıcı gəzintilərdən cana doymuşam.
Belə yorucu həyatı daha davam etdirmək istəmirəm.